Mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala Resulina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Abu Cahahullul deyirdiler. Abu Qabir sandıq dolmuşdu bizim. Çox vaxt idi, bir neçə illər idi. Buna münasib bir yer axtarırdıq. Çox yerlərə getdik. Bir nəticə çıxmamışdı. Sonradan bu yeri qərara aldıq almağa, Füzulinin yerini. Allah razı olsun, Zahid müəllim çox böyük bir iş gördü. Öz pulu ilə, hələ o qəbir sandıqla qabaq-qabağa olan yeri, Füzulinin torpağını ha bir yerdən göstər, ha buradan aşağı kimi o axaqlərəyə düşən yerə kimi bütün bu torpağı, 25 sutok torpağı öz pulu ilə alıb cəmaat üçün qəbir sandığa vaqf elədi. Bu büyük bir işti həqiqətən. Allah razı olsun. Ne arzuları varsa Allahu Teala arzularına çatdırsın. Özünü, mal dövlətini, mülkünü Allahu Teala her bir şeyi bəla xatalardan, xəstəliklərdən qorusun özünü de. Onu sevənləri, o sevənləri Allahu Teala qorusun. Özünə de Allahu Teala öz razılığını, Allahu Teala'nın razılığını nəsib eləsin Allahu Teala. Öz razılığını nəsib eləsin. Amin. Çox büyük bir işti. Eləcə də yəni kənd üçün başqa xeyirxah işlər kim eləyirsə onlardan da razı olsun Allahu Teala. Allahu Teala belə işlər görməyə hamımıza halal bol mal dövlət nəsib eləsin. Xüsusən də Zahid müəllimlə bu gördüyü işə görə Allahu Teala razı olsun. Assalamu alaykum və rahmetullahi və bərəkatuh.